Valideynlər diqqətli olsunlar. Əgər evladınızda artıq çəki varsa, fiziki inkişafında geri qalırsa, bu sonsuzluğa gətirib çıxarda bilər. Sonsuzluq zamanı müalicələr öz effektini vermirsə, həkim genetika müalicət edin. Çünki evlilikdən əvvəl və sonra həkim genetika müraciət etməkdə böyük fayda var. Yaşı 30-u keçmiş cütlükdə sağlam uşaq dünyaya gətirmək istəyirsə, bütün bunlar Könül Mahmudova'nın təqdimatında. Verilişin baş sponsoru Medikus Klinikası.